Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Bakıda güclü yanğın başladı. Bakının Binəqədi rayonunda güclü yanğın başlayıb. Günün xəbərləri axar. Aza istinadən xəbər verir ki, bu barədə görüntülər sosial şəbəkələrdə yayılıb. Bildirilib ki, rayonun Məhəmməd Əmin Rəsulzadə qəsəbəsində fəaliyyət göstərən kafelərin birində başlayan yanğın güclü olduğu üçün ətrafa yayılıb.